Fərid bu dəfə Göyçay və İsmayıllı rayonlarına yollandı. İş həmşələr Göyçayda. Zəhmətkeş kəndlilərə kömək etdi. Xalça toxuyub, dəyirmanda un yüttü. Səbrim çatmadı, həqiqətən sizə halaldır. İvanovkadakı kolxozda iş həmişə var dedi. Baxma öyle, tut. Birazdan. Andrey Slavik qardaş, bir də gözlə gəlin. ATV-də. Bizim üçün iş həmişə var. Salam Leki. Yorulmuyorsun. Salam. Niye kaçırsınız bizi görürsünüz? Salam Leki. İş var. Adım Fəriddir. ATV'nin iş həmişə var verilişindən iyi. Sağ olun. Necəsiz, yorulmuyorsunuz? Çok sağ olun. Ne iş görürsünüz burada? Bu yaşayanlarla kadar təmizliyi işi gördüm. Bu işiniz odur ki, bu yarpaqları təmizləmək. Gəlin sizə kömək eləyin. Necə təmizliyiz? Birden başa salın. Gəlin. Bu filanki darlıyoruz. Darıyırsınız. Neçə ildir bu işdə siz bağmanlıq eləyirsiniz? Burada indi bu mart ayında başlayırdı. Təzə başlamışsınız bu işə? Mart ayında. Hə, bu işdə siz, hə? Bəli. Sizin adınız nədir? Gəl bura. Neçə yaşın var sən, qardaş? 21. Bu ildən də bu işdən işləyirsən. Hər şeyə rəhmən deyirsən ki, iş həmişə var. Fərq yoxdur, əsas pul qazanırsan. Həqiqətən. Yorulmuyorsunuz, işiniz həmişə olsun. Mən də sizə... Sağ olun. Hörmətli izləyicilər, sağ olun. Buyurun. Çox sağ olun. Allah razı olsun. Sağ ol, Allah canınızı sağ eləsin. Sağ ol. Hörmətli izləyicilər, mən hazırda Bakıda deyiləm. İsmayıllı rayonundayım. Baxın, bu da İsmayıllı yazısı. Biraz ənənəyə sadiq qalaq və başlayaq salamlaşmağa. Hörmətli izləyicilər, belə bir giriş elədim, çünki insanları gördüm və qərar aldıq ki, zəhmətkeşlərin proqramı da iş həmişə var. Biz həmişə deyirik ki, iş həmişə və hər yerdə var və bu məqsədlə gəlmişik İsmayıllıya. Və bu rayonda göstərmək istəyirəm ki, insanlar nə işlə məşğuldur və bugün bu məqsədlə iş həmişəvarı burada çəkəcəyik. Mən getdim işləməyə. Bəli, bugün Azərbaycanın gəzməli, görməli və işləməli yerlərindən olan İsmayıllıdayam və burada demək istəyirəm ki, iş həmişə var və ziyarət edəcəyim və görəcəyim ilk iş xalçaçılıq olacaq və özümü xalçaçı kimi sınayacağım. Bilirik ki, xalçaçılıq daha çox xanımların işidir. Görəsən, kişilər niyə xalçaçılığa məşğul olmurlar? Səbirləri çatmır ya yox? Görün, mənim səbirim çatacaq və xalçaçı işləyə biləcəm ya yox? Daxil olduq içəri. Salam Leşim xanım. Aleyküm salam, hoş gelmişsiniz. Adım Fəriddir, mən ATV-nin iş həmişə var proqramından. Hoş gelmişsiniz. Sağ olun, çox sağ olun. ATV... Adınız nədir? Ruhiyyə xanım. Buranın rəhbərisiniz. Bəli, buranın rəhbəriyəm. ATV kanalında çox gözəl, məmuniyyətlə seyredirik. Baxırsınız verilişimizə. Sözsüz. Programlara diqqətlə baxırıq. Bugün xalçaçılıqdan danışacağıq və gəlmişik İsmaillə, aydın məsələdir. Bir dənə sual verim, ilk sualım. Buyur. Bu kişilər niyə xalçaçılığına məşğul olunur, niyə işləmirlər? Mənə elə gəlir ki, kişilərin hövsələsi çatmır ilmə vurmağa. Hə. O çiçəkləri, qadınlar daha zərif məxluqdular. Bəli, bəli. Onların ürəyindəki hisslər daha köçür... zərifdir. Həmən o şeylər köçür bugün xalçalarımıza. Baxın, mən bu nə qəribədir, bu qəribə 30, bir xalçadır. 35 ildir xalçaçılığına məşğul olunur. Mən işə qəbul edərsiniz. Böyük məmuniyyətlə bacarırsınızsa. Bacarmıram, öyrədərsiniz. Bir iki ilmə var. Sizin məşğul olur, öyrədər. Bu xalça nə qəribə xalçadır? Bunu... Bax, bu çox gözəl bir xalçadır. Hı. Bu, Azərbaycanda toxunmamış bir xalçadır. Necə toxumsuz bu, var? Bu, xəzan adlanır bunu. Siz toxumsuz? Bunu biz toxunmuşuq. İlk dəfə siz toxumsuz? İlk dəfə bu çeşnini də bu təbii boyalarlandır. Bunun sıxlığı 80-in 80-ədir. Çox sıxdır, əgər. Çox sıxdır. Bir də materialı təmiz ipəkdəndir. İpəkdəndir bu? Saf təmiz ipəkdir o. Bax, saf təmiz ipəkdir. Belə oturmaqlar. Buyurun, buyurun. Eyni zamanda da bunun sıxlığı bunların sıxlığından elə biləcək 2 qat, 3 qat artıqdır. Tutaq ki, bunlar hamısı təbii rənglərdir. Təbii rənglərdir. Ona 8 nəfər adam, 8 nəfər qızımız 2 ilə... 2 il bir də bunu... Bircə dənə bunu toxumuşuq, 2 ildə. Bir də sual verin. Buyurun. Mən təsəvvür elədim ələməyi, təbii boyalar, təbii ipək, xalça. Qiyməti bunun neçə olar? Onu baxır müştərisinə. Məncə... Yaxşı müştəri, onu baxır sənəti qiymətlərdir. 10 minlə baha olar.
Mən sizə bir şey deyim, sənəti qiymətləndirmələrinə. Çünki bu elə bir sənətdir ki, elə bir adam... Sizin nə qədər xərciniz çıxır bunu hazırlamağa? Bunu elə ipini biz, bugünkü gündə Azərbaycanda ipə ip yoxdur. Bu sir deyil. Biz onu xaricdən getiririk, boyanmasını sən özümüz boyayırıq. Nə ilə boyuyorsun? Biz təbii otlar. İsmailin maşallah təbiəti o qədər zəngindir ki, bütün boyalar burada var. Otları yığırsınız, qaynadırsınız bunları. Bütün otlardan istifadə edirik, boyayırıq və həmin xalçaları biz toxuyuruq. Qiymətindən, ucundan qulağından deyin, nə qədər xərc edirsiniz? Bir şey də deyim siz, baxın bu Azərbaycan milli ornamentlərindən, şirvan, qazaq, qubba. Nə qədər xərc etmişsiniz, heç olmasa onu deyin. Buna çox, mən deyə bilərdim ki, çox əgər. Bunu mənəvi dəyərdən dəyərləndirsən, bu qiymətsiz. Mənəvi demirikdən, maddi nə qədər? Maddi dəyərdən də çox fərqlənir. Siz təsəvvür eləyin, burada 20 min xərç etmişsiniz. 120 kilo ipək üp gedir. Başa düşdünüz. 120 kilo. Halbuki biz bunların da alınmasında xaricdən alıb gətiririk. Qiymət çox bahadır, hörmətli izləyicilər. Bunu qoruyurlar. Kəlağayı da toxuyursunuz. Bunlar da yox, biz kəlağayı toxumuyoruz. Bu nənə babalarımızdan, əsrimizdən qalan kəlağaylardır. Təbii ipək. Təbii ipəkdir. Bəzən görürsən ki, bizim qonaqlarımız adımız gələndə İsmail adından biz onları veririk. Hədiyə verirsiniz. İsmaildə iş çoxdur. İş çoxdur. İş çoxdur. İş çoxdur, yox, iş həmişə var. İş həmişə var. Həqiqətən həmişə var. Biz bax, indi başlamışıq, yaydır. Qızlarımız, gəlinlərimiz hər səs baxçasında, bağında işləyir. Qızlar sənət öyrənirlər. Heç baxmadılar da, o yana, bu yana keçdikcə, o ilmələrin səsi onları özünə cəzbəmir. Biz də elə öyrənmişik, atamızdan, anamızdan. Bax, bu sənət bizə babalarımızdan qalır. Bugünkü gün biz də nəsliniz alır. Qışda, qış aylarında, eyni zamanda da bizim burada da, seximizdə də qış olan kimi bağbostanı yığışdırıb qutardıqdan sonra qız gəlinlər yığışırlar baba ocağına, demək, mən nənə ocağına və biz burada başlayırıq bizim gözəl allı güllü xalçalarımızı ipəkdən, indiyə qədər yun pambıq toxumuşuq, ancaq indi bugünkü gündə ipəklə artıq ipəyə məşğul, çünki görürük bazarda ancaq ipəyə tələbat var. Tələbat ipəyə? Hə, ipəyə yundan daha çox tələbat var. Həh, gəlin belə eləyək. Məlumatımız oldu, bildik ki, qışda cəmaat bu işlə məşğuldur, xanımlarımız. Keçək içəri, görək sexdə nə iş görürlər, orada yox, necə işləyə biləcəm yoxsa yox, onu birazdan biləcəksiniz. Gəlin, keçək. Salam əleyküm. Burada sexdir. Bizim seximizdə qızlarımız. İş var. Həmişə var. Həmişə var. Tanımlarımız hazırda işləyirlər və ipək xalça toxuyurlar. Yenə yoxsa? Yox, bu yun xalçadır. Bu Tahir Salahovun əsərlərinə əsasən toxunur. Rəssam Tahir Salahovun əsərlərdir. Bu əsərini toxuyurlar? Bu əsərini toxuyuruq hal-hazırda. İlk növbədə eskiz hazırlanır. Eskiz hazırlanır, bu onun eskizidir. Və eskizə uyğun olaraq? Həmin əsər bu eskizdən köçürülür. Həqiqətən, mən belə baxanda ürəyim sıxılır. Ona görə kişilər işləmir bu işlə. Ona görə səbir, onlara bir səbir, ustalıq lazımdır ki, onlar işləsinlər. Bu xanımlar əsəbləşməzlər isə? Yox, əsəblər. Əsəbiniz yoxdur sizin, hə? Əsəbi sakitləşdir. Bu sakitləşir, bu sənət. Dolanışıq necədir, çıxır? Hə? Şükür Allah, pisdir. Pisdir, yaxşıdır. Sizin neçə ildir bu işləsiniz? 6 yaşımızdan. 6 yaşınızdan toxuyursunuz. İlk toxuduğunuz xalça nə boyda olub? Balaca toxumusunuz? Tək toxumamışıq da. Tək toxumamışıq. 5 bacı olmuşuq toxumamışıq. Bunlar hamı bir bacı. Bir, iki, üç. 3 nəfər 3 bacıdırlar. 3 bacı sizsiniz. Onlar da 2 bacıdırlar. Ancaq bacılar qrupudur burada. Bunlar bacılar qrupudur. Heç kim heç kimə söz deyə bilməz də. 2 bacı 1, 3 bacı 1. 3 bacı da 1. Güc birlikdə də həqiqətən. Hə, keçək o tərəfdə mən bir işləyimi, işləmədən mən dayana bilmirəm. Bu da həmin Tahir Salahovun əsəridir. Salam, biləşim, yorulmayasınız. Qulaqlar dedim ki, xanımlar işləyirlər. Allah işləyir. Həqiqətən necə sənətdir. Sündürdüm, bilmirəm. Həqiqətən qiymətli və bu sənətə dəyər ilmək lazımdır. İlmə, həqiqətən 1-2 metrəli, 3 metrəli, tutaq ki, yarım metrəli xalçalar hazırlayırlar. Əl əməkdir. Burada heç bir dəzgahdan istifadə olunmur. İnsanların, baxın, bu barmaqlarının, bu əllərinin zəhməti sayəsində deyirlər ki, iş həmişə var və halal pullarını qazanırlar. Belə, gəlin yaxınlaşaq bura, mən də nəsə toxuyum, nəsə görüm, öyrənə biləcəm yoxsa yox. Salam, əleyküm, yorulmayasınız. Başlayıram işə. Gödək, sən çıxardaq. Hə, hamısını göstərəcəyim. Səbrim, deyirik ki, kişilər bu işlə məşğul olmur. Mən deyəsəm, bu xalça toxuyan ilk kişi olacaq. Salam, əleyküm. İlk növbədə bu alətləri başa salardınız. Bu nədir? Bu bıçaqdır. Bu? Çərçin. Nə? Çərçin. Bu nədir? Döyəcliyə. Buna tıq. Hə. Tutaq ki, birinci, ən çox bıçaqdan istifadə olunursunuz.
ipi aldıq əlimizə. Fərqi yoxdur harda. Hardan sal? Bax, altdakı götürün. Bunu? Altdakı. Lap altdakı. Mən də eləyirəm də bir dəqiqə. Çağı düşürəm. Bu nə? Çapı tutamıram ki mən. Hə, tutdun. Bir çəkirdim. Bura. Hə. Eləyirəm aşağı. Bunu götürün, bıçağı bırax. Bıraxın. Sol üstəkin. Üstəkin. Hə, buna. Buna necə keçirdim ipi? Bunu bıraxmayın da, tutun bunu əlinizdə. Tutdum, hə. Bunu keçirdim bunu. Balacanı. Belə? Belə? Hə. Bıçağın ucuna verin. Bıçağın ucuna verin. Bıçağın ucuna verin. Hə. Bir də eləyin də siz, hə. Bir də eləyin mən baş baxım. Sən özün yavaş baş işlə. Hə, elə düyün vururuq da, elə bir, başa düşdüm, hə. İndi bu formada davam eləyirik. Çox ki, indi... Bunu kəsim. Bunu kəsirəm, nəyi burasını? O kəsmək lazımdır. Hə, kəsmək lazımdır ki, ikincini vura biləcək. İndi siz bu, elə bir sxema necə qurursunuz, belə tutaq ki... Bunu baxırıq, verir sünkəyə. Bu resünkəyə baxırsınız, hə, bu formada. Deyən, nə bilim, mənim həqiqətən maraqlı gəldi. Deyən, bir də buradan vuraq. Eləyirəm, budur, düz götürdüm. Düz götürdüm, bıçağı belə tut. Bıçağı belə tut. Belə tutum, hə, yaxşı. Hə, bunu qoyduq. Bunu yanında üçün götürdüm. Budur, bunun yanındakı budur. Bu, düz götürdüm. Bu, hə, bunu da götürdüm. Altdan götürdüm, altından götürdüm, altdan götürdüm. Altdan götürdüm. Bu, balaca ipi onunla götürdüm. Balaca ipi verin bura. Belə? Olmur axı? Olur, olur. İpi çəkirdim belə. Hə, bildim, bildim, bildim. Biraz davam eləyək. Kəsim, kəsim, kəsim. Belə? Kəsdim. Görsünüz, ilmələrlə möcüzələr yaradırıq. Baxın, belə işləmək lazım. Mən 6-7 ilə 1 metr toxuyaram. Əllərə məsdir, mənim səbrim çatmadı. Həqiqətən, sizə halaldır. Həqiqə, əllərim əsdir, mən nidir. Qoy, bir əzizə belə-belə eləyək. Belə, andı sən də deyim ki, mən də xalça toxumuşam. Həqiqə, mən ne işdir, həqiqədən incə sənətdir. Baxın, belə toxmaq lazımdır, bu sürət lazımdır. Bu sürət, günə neçə qarış toxuyur? Tutaq ki, burada iki qarışdır. Günə bir qarış toxuya, yarım qarış toxuya bilirsiniz. Toxuya bilmirsiniz, həqiqətən tutuyoruz. Yoxdan normasında baxırdı, gündə 22. Adınız Bu ailəniz bu işlə məşğuldur. Bu iş sizə nəyi aşılayıb, nəyi öyrədib və buradan bu işlə məşğul olmaq istəyən insanlara nə demək istəyirsiniz? Tutaq ki, bir nəfər baxır, bir xanımdır, xalçası olmaq istəyir. Siz ona nə tövsiyə eləyərdiniz bu işdə uzun müddət işləyən insan kimi? Mən ona tövsiyə eləyərdim ki, Azərbaycan xalçalarının, naxışlarının imkanlarını bütün dünyaya göstərək. Azərbaycanda belə qəşək xalçalı, əl işimiz. Həqiqətən, dünyanın harasında var belə şeylər? Heç bir yerində. Dünyanın bütün kitaydı, kitayski xalçalardır. Aparata oradan girir, buradan çıxır. Əlləni, incəliyini, həqiqətən oturub düşünəndə, dəqiqliyini düşünəndə, həqiqətən burada böyük iş var. İş həqiqətən həmişə var. Xanımla sağollaşaq. Yaxşı, çox sağ olun. Təşəkkür edirik. Biz gedək görə İsmaildə başqa nə iş tapırıq. Belə gözəl sənət görməyəcəksiniz. Görməyəcək. Siz öz işinizi tərifinizdə ən yaxşısı da. Həqiqətən, ən gözəl iş. Qadın üçün ən gözəl sənət. Qadın gedib baxın, öz evində oturub, tutaq ki, bir məhəllədir, hamıda qonşudurlar bir-birindən işlər. Dığışıb, həm söhbət edirlərdir, qadın olan yerdə biraz qeybət də olmalıdır. Bir-birindən söhbət edirlər. Yox, burada qeybətə yer yoxdur. Yoxdur, ancaq işlər. Burada onların danışığı güllərlə, bax. Güllərlə söhbət edirlər. Bu naxışlarla qeybət edirlər, güllərlə danışırlar. Bunların qeybəti bunlardandır. Oldu, sağ olun, Allah canınızı sağ eləsin. İşiniz həmişə olsun, həmişə var olun. Fərid bu dəfə Göyçay və İsmayıllı rayonlarına yollandı. İş həmişə var Göyçayda. Zəhmətkeş kəndlilərə kömək etdi. İvanovkadakı kolxozda iş həmişə var dedi. Bax, mən öyle. Tut. Bir azdan. Andrey Slavik qardaş, bir də gözlə gəlin. ATV-də. Bizim üçün iş həmişə var. Fərid bu dəfə Göyçay və İsmayıllı rayonlarına yollandı. İş həmişə var Göyçayda. Zəhmətkeş kəndlilərə kömək etdi. İvanovkadakı kolxozda iş həmişə var dedi. Bax, mən öyle. Tut. Bir azdan. Andrey Slavik qardaş, bir də gözlə gəlin.
ATV'də. Bizim üçün iş həmişə var. İsmailadan 15 kilometr, təxmini 15 kilometr uzaqlıqda yerləşən İvanovka kəndindəyəm. Artıq ikinci dəfədir ki, buradayım və keçən dəfə gəzinti üçün gəlmişdim. İndi isə bura İvanovka kəndinə işləmək üçün gəlmişəm. Azərbaycanda kolxoz yalnız burada qalır və bugün kolxozda işləyəcəm. Kolxoz dedikdə kollektiv əmək, ümumi təsərrüfat yeri var. Gedə görüm orada özümə nə iş tapacam və görəsən deyə biləcəm ki, iş həmişə var ya yox, onu birazdan biləcəksiniz. Diqqətiniz ATV-də olsun. Gəldik kolxoza, həqiqətən elə bir sovet filmlərinə baxıram. Elə bir Azərbaycanda deyiləm. Bəli, biz indi İvanovkadayıq. Bir qardaşımız var. Salam, aleyküm. Nəsəsən, qardaş? Biraz qəribə gəlirəm. Biraz qəribə gəlirəm. Azərbaycanda danışırsınız. Azərbaycanda yaşayırıq. Bəli, bəli. Azərbaycan dilini bilməliyik. Əlbəttə ki. Bəli, borcunuzdur. Ona görə ki, biz Azərbaycan millətinin içində yaşayırıq, Azərbaycanda yaşayırıq. Biz öz ana dilimizi, həm rus dili kimi, bir də Azərbaycan dili ana dilimizi kimi biz özümüzə Nə tərsən, hə? Çox sağ ol. Yaxşı. Allah razı olsun. Allah razı olsun. Qardaşım, bəli. Baxın, bura kolxozdur, hə? Bəli. Burada kollektiv əmək. Bura kolxoz. İşiniz nədir? Vəzifəniz nədir? Vəzifəniz? Biz burada çoban işləyirik. Bizim verilişin formatı odur ki, iş həmişə vardı və biz iş prinsipini göstəririk insanların. Siz görürsünüz ki, bizim kənddə həmişə kollektivli bir iş əməliyyatı gedir, həmişə kollektiv bir yerdədir. Güc birliyidədir. Güc birliyidədir, əlbəttə ki. Mən də sizin gücünüzə dəstək olacağam və gedim paltarımı dəyişeyim, başlayaq işə. Buyurun. Yemliyə, sağaq, işim bilirəm, keçən dəfə də çağırdım inək. Mən sizə necə lazımdır kömək eləyəcəm. Gəlin, qardaşım, gəl. Bəli, hörmətli izləyicilər, görürsünüz, burada hər şey yerli yerindədir. Disiplin var. Geyimimi giyinirəm, üst başım batmasın. Paltar bulamaqdan artıq bezmişəm. İşləmək. Çünki iş həmişə. İş birliyi dədir, iş həmişə var. Hə, başlayırıq işə. İlk işim nə olacaq? İlk işiniz olacaq ki, inəyə yaxınlaşıb, inəyə başlasın sağ olun. Aa, nə var ki, ondan yaxın? Ondan rahat iş var, gəl buraya, gəl. Andrey qardaş, alətimiz budur, hə? Bəli, alətimiz budur. Siz ki, birinci dəfə deyilsiniz, biz də burada sağımla məşğul olan. Andrey, bəli. Sağılır, hə? Bəli, bəli, sağılır, əlbəttə ki. Bunlar sütlü inələrdir, hə? Bəli, sütlü inələrdir, biz də hamısı süt sağırıq. Ancaq süt sağırsız, bu İsmailının pendiri hər yerdə məşğuldur. O sütdən pendir düzəldir sütləsə. Bəli, əlbəttə ki, o zaman gedib pendiri də göstərir tamaşaçılara. Hani göstərir hamısını. İsmailı pendiri necə? Yağımızı da göstərir. Yağı da düzəldir. Bəli, yağ da düzəldir. Halaldır sizə. Mən keçən dəfə inəyi çəkmişdim, çağırdım Bakıda. O inə günə 30 litr süt verirdi. Bu 25-30 litr. Bunlar bu il bizdə il ağır olduğumuza görə, il ağır oldu. Ağır oldu. Bəli, il ağırdı. İl quru, il keçib. Ona görə bir dəqiqə yem Şöbəmiz zəif olub, bu il otumuz az olub, yemimiz az olub. Bir dəqiqə süt qalıq, haradasa sağılır 10-12 litr. Yaxşıdır, pisdir, Allah bərəkət versin. Az olsun, həmişə olsun. Belə dolanışığın nətərdir, dolanma olur. Min şükür, yavaş-yavaş dolanırıq, yavaş-yavaş. Kişi sözü filmi var, baxırlar televizyonda, deyirik indi mənə göstərəcəklər. Bizdə də elə olacaq, mən də yadım külfəti ki, baxız indi mənə göstərəcəklər. Yox, indi bu dəqiqə sənə göstərirlər, o 100%-dir, ATV-nin efirində iş həmişə var. Çox sağ olun, diqqət. Yaxşı baxın, indi məni göstərəcəklər. Qutardı desin. Yox, əli üzlə masaj eləyiz onu ki. Masaj, qurban olaram hələ bu inəyə. Qulaq, qardaşım, bu nəsə ad verirsiniz, bu rus adları inəyələrin? Bəli, bu inəyələrin hamısında öz nömrəsi var, bir də adları var. Bunun tutaq ki, adı nədir? Lipa dadı. Lipa? Bəli, Lipa. Bu ən maraqlı ad hansındadır? Amma rəqlət, krasavica var, zima var, cürbəcür var. O gözəlçə hansıdır? Gözəlçə, bu deyə bu üçüncü gözəlçədir. Həqiq gözəlçədir, nə boydadır, maşallah. İridir, iri boynuzlu gözəlçədir. Özünə apardığı da gözəlçə kimi gözəlçədir. Allah bərəkət versin. Bəs deyə bu yazılı südü qoymadım mən. Hə. Südü indi apararıq, bu südü ayrı qoyaq tərəfə. Apararıq. Pendirə, yağa. Pendir zavadır. Tövlədə neçə baş? 188 baş inək var. Maşallah, maşallah, maşallah. Bəli, 150-si sağlandı. Hə.
35 tanesi doğma hazır. Önce quru quru yemek götürülüp, onlar sağlanır. Onlar 2 hafta doğma kalmışa kadar götürürüz biz doğum şöbəsine. Gelip doğum şöbəsine bakabiliriz. Buzovlar görmek istedim. Buzovlar da var orada. Hamsın. Ondan sonra bir hafta orada mallar kalır. Zeynir ana südü ana kimi. Südü, ha, ana südü buzovlara verilir. Sonra yenə bu mal qayıdılır bu şöbəyə. Başlayır süt sağımı, süt sağılır. Verilir yağ zavoduna. Orada pendirdi, smetandı, yağdı. Hamsı alınır. Hamsı hazırlanır və öz millətimizə, Azərbaycan millətinə, hamısına biz hər rayonda öz şöbəmiz var ki, öz dükkanımız var ki, biz orada təhvil veririk və alış-satış gedir orada bütün Azərbaycan millətinə. Bizdə, bizdə yox, hamısına. Bir söz deyim, bunlar dövlətindir də, bunlar, kolxozundur. Burada heç kimin öz inəyi ola bilməz. Xüsusi inəyi bir dənə yoxdur. Bir dənə də heç kimin inəyi yoxdur. Yox, hamısında bir kavar qulağında, hamısında nömrə var, hamısında da biz təhvil. Hamısı dövlətindir. Hamısı dövlətindir, hamısı kolxozundur. Hörmətli izləyicilər, indi keçək buzovları görək. İndi o buzovlara gedək yem gətirək, buzovları yemləyək. Sonra isə gedək digər iş proseslərində mənə kömək elə, mən sizə kömək eləyim, bir-birimizə kömək eləyək də. Getdi, qardaşım. İndən sonra səninlə xoşum gəldi danışığında, çox şirin danışığın var. Əmi oğlu, bu nə idi? Buradan kəskin iyi gəlir. Bura da bu bizim doğum şöbəsidir, bura bizim kolxoz həyətinin, fermanın. Gələcəyidir. Süd mallarımız burdan. İnəklər kolxozun gələcəyidir. Bəli, İnəklər kolxozun gələcəyidir. Burdan hər şey başlanılır. Burdan çoxlanır. Ye, nuş olsun. İndi orada yemliyirlər onlar. Orada yemliyirlər. Bəli, yemliyirlər orada heyvanları. Adları nədir onların? Kimin? O işçiləri. Andrey dedi də Slavik'ti. Andrey! Ay Andrey! Andrey də, bizdə Andrey çoxdur. Andrey, Slavik qardaş, bir dəqiqə gözünüzə gəlirlər, gəlib sizə kömək eləyir. Andrey qardaş. Sizi üçün də saxlayırlar ki, siz də yem verəsiniz bizim mallara. Salam Əleyküm. Gəl bura, gəl bura. Keç, keç. Ömür boyu mən Azərbaycanlı traktor işləri seçmişəm. Azərbaycanlı traktor, indi Rus traktor işləridir, malakanlardır. Həqiqətən maraqlıdır, gəlin, gəlin. Görək, bunlar iş həmişə var deyə bilir, yoxsa bunlar da deyicdirəcəm ki, iş həmişə və hər yerdə var, gəl. Salam Əleyküm. Zdravstvuyte. Azərbaycanca bilirsiniz? Niyə bilmirsiniz? Burada hamı bilir. Nə bilir? Rabotanız həmişə olsun, işiniz həmişə olsun. Andrey, gəl kömək elədən əmənə. Hələ sənin dostluğun bura qədərdir. Gəl bura, Andrey. Andrey, gəl. Sürəcək ya, sən deyəsən. Sürmə. Dinə sürməsin, rusca dinə. Niyaxı, niyaxı. Başladıq. Yemliyirik bu körpələri. Əli, istəyirsən, yiyirsən. Datlıdır. Rahat olmadı, kəndin ən xoş iyidir. Bu bizim kəndimizin ən xoş iyidir. Bilmə, bu İvanovkan, bu nə dərman qatsız buna, boğuldum mən bu. Boğuldum. Hüf, bu əli öldü. Qapındaş. Nə idi bu, qardaşım? Silos idi. Silos idi? Bəli. Əsl malların qış yemidir bu. Öyrənməmişsiniz. Haradan öyrənəcəm? Mən bu silosun iyini haradan bilirəm? Əli, gəl sən buraya, mən narahat olam. Sən orada, burada ol, sürə-sürə gedək. Qorxma, ver kameranı. Ruslan, bir dənə GoPro-nu ver, zəhmət olmasa. Mənə. Hə, sən bunu tut, mən çək burdan. Hə. Gedizdirik, hörmətli izləyicilər. Həqiqə, iyi çox kəskindir. Sür. Yavaş-yavaş.
Yün, yün, yün inəklərim, inəklərim, yün, yün inəklərim. Axıra çatdı. Çatdı axıra. Amma öldüm ey idən. Siz nə çəkirsiniz? Həqiqətən sizə halal olsun, hə? Siz cəngavərlərsiniz, ey siz. Başqa qardaşın adı nədir? Andreydir. Andrey, nə gülürsən mənə? Ay Andrey. Gəl işlə də özün. Gəl işlə. İşləmirsən, hə? Gəl bura, gəl sənə söhbət eləyək, gəl. Andrey, gəl. Sağ ol qardaş, sağ ol. İzləyicilər, gedirik biz hara? Hospitalizan. İşləmək lazımdır, işləmək lazımdır. Hörmətli izləyicilər. Biz yanlışa baxmırıq, biz hamıya baxmırıq. Dırıq bizim üçün iş həmşəva. İş həmşəva. Bəli, bəli. Bu, İvanovqada bu işləməyən insanlara dinləndə, bu işsizlərə, tənbəllərə, günorta oyananlara dinlən ki, iş həmşəva, işləmək lazımdır. Əşşi, tənbəl həmşə tənbəldir. Orası düzdür. Salam aleyküm. Alo. Hə. Yaba, yaba olanı ver. Yaba mənə, yabamı ver bura. Ala, ala, ala. Salam aleyküm. Nətəsən? Malanı yox. Sağ ol, sağ ol. Salamatçılıqdır. Şükür Allah. Ver, işləyim, kömək eləyim sənə. Gəl, kömək eləyim mənə. Hə, otu buradan atırıq. Hə. Otu necə pişirirsin? Qarın ağrıyar, heyvanın yoxsa? Haa, qarın ağrıyar. İşçi olmalıdır. İşçi olmalıdır. Qış vaxtı həm çəkisi yem verməlidir. Hə, indi minik traktorumuza aparaq. Salam Leş. Bəli, burada hazır pişmiş yem gördüyünüz kimi tökülür traktora və buradan da aparırlar inəkləri yedizdirməyə. Özüm sürmək istəyirəm o traktoru. Görüm sürə biləcəm yoxsa yox. Gəlin getdi. Aparaq yemləyək o heyvanları. Öldülər acından. Patlayacaq mı dayan? Gəl, gəl, gəl özün apar. Gəl, gəl, gedmirəm. Bəli, hörmətli izləyicilər. Gətirsin özü. Bu nəsə başqa traktordur. Dilin bilmirəm də, rus dilində danışır bu traktor. Hə, İvanovqadayıq, kolxozdayıq və bu balaca buzovların yanındayıq. Bunlar neçə aylıqdırlar? Bunlar bir aylıq. Bir aylıq. Ən balacası lazımdır mənə, ən balaca. Deyə bu, təzə anadan olan. Təzə anadan. Beşi idi bunlar, hə? Beşi üzərimiz bunlarsın. Tam təzədir. Gəl bunu götürün qucağıma, görün buzova gücüm çəcəcək. Gəl, gəl, qucuma gəl. Nə balacasan sən? Gəl bura, gəl. Dil bilir, bu. Gəl bura, gəl bura. Hələ bu, sulu-sulu, deyə bu. Büyük səhər doğulu. Bunu ilk qucaqma mən götürmüş, hə? Ay, sənə nə deyək? İş həmişə var. Tut bunu, tut bunu, bu nə qarır bu? Dayan, baxın. Baxma öylə, bırax, əl əl bırax, bırax. Baxın, iş həmişə var. İvanovqada, kolxozda. Tut, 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 tut bunu, tut bunu. Dəcər. Baxın, iş həmişə var. İsmailıda, İvanovqada. Bir də ver, selfie eləyim buna. Ver, ver. Sən qarır. Tut bunu, altdan tut bunu, altdan tut. Tut sən, altdan tut. Tut bunu. Dayan, nə iş sənə? Ay. Dayan, dayan. Yaxşı, bəsdir. Balaca buzovları gördü, onları yemlədi. İndi isə... Ay, nə ağırdı bu. Hə, süd aparaq. Süd aparaq, təhvil verək. Yox, ay, kömək lazımdır. Mən öyrəşmişəm. Aparıram.
Bəh, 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 bəh. Sveci süt. Farklı süt. Sveci süt. Andrey kardeş, birinci geldi üç zavoda. Salam aleyküm. Nətərsən kardeş? Bunu birinci analiz edin. Bunu ben analiz götürürüm. Onlar analiz götürsünler, özleri göndərirler. Biz gedək içeriyle tanış olalım. Görürsünüz, her şey tam avtomatlaşdırılıb. Analiz edilir, mikrof var yok. Normaldır her şey. Gel keçer içeri. Burada peynir hazırlayırsınız, ha? Pendir yağ. İndi nə hazırlayırsınız bu dəqiqə? Simetan hazırlayırsınız yoxsa nədir? Salam aleyküm. Pendir. Pendirdir bu? Bəli, bura pendir. İvanovlu pendir, ha? Bəli, İvanovlu pendir. İndi bu hansı proseslədir? Nə iş gedirdi? Maya vurulur, gözlənir ki, otursun aşağı pendir. Bəli, yenə qarnışdırılır, vurulacaq aparatlara. Bəli, sıxılacaq və pendir öz... Hə, öz formasını alacaq. Hə, vedrən içəri sallayın və ayağına girə bilir. Ver, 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 hə. Bir vedrə ilə götürüb və süzmək lazımdır onu. Baxın. Bəh, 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 bəh. Bir vedrə peynir. Çəkil, operator Əli, çəkil, çəkil. Kırmızı üzüm şişir, mən biləni, üzə çıxsın da, peynirlər çıxsın, üzə kristallaşsın. Bu süzmə peyniri gedir, hə? Sonra vururuq duzlu suya. Duzlu suya? Bəli. 40 gün duzlu suda qalandan sonra... Hələ 40 gündən sonra satırsınız? Bəli, 40 gündən sonra pendir işlətmək olur. Pendir almaq üçün neçə litr süd lazımdır? Təxminən belə çıxır ki, 9-10 litr süddən bizdə çıxır 1 kilo yarım, 1 kilo 600 gram. O qədər ikiyə gedir? Bəli, qalandamısa ikiyə gedir deyəndə bunun ikisini bu yığılır buradan, tökülür boçqalara bu... Suyu da aparır, verilir domuz fermasına. Qardaş, bir dənə onlardan əlcək versinlər. Hə, gətirirlər əlcək, hə. Çünki əlcəksiz belə yerlərdə qoyanın heyvan malqaraya əl vururam. Hə, gətir qardaşım. İndi nəyini yiyəcək qardaşım? Sonra bağlayırıq, pres qoyuruz. Bağladıq. Bağlayırıq, presdən qoyuruq. Üstünə pres qoyursunuz. Mənim işim o idi ki, bu İsmaili pendirinin, məşhur İsmaili pendiri, İvanovka pendiri necə hazırlanır, onu tamaşaçılara göstərmək idi. Yaxşı qardaş, sağ ol. Mənimlə sağ olun. Hə? Ümid gedirəm də buradan, görək başqa nə iş tapırıq. Sağolaşma. İnşallah Allah qoysa, gözləyirik sizi qonaq. Sağ ol, Allah canı sağ eləsin. Birinci və axırıncı dəfə olmasın, gəl özü. Davamlı olar inşallah. Sağ ol, sağ ol, sağ ol qardaş. Təşəkkürlər. Sağ ol. Bəli, görək başqa nə iş tapıram özümə. Hələ ki, səyahətim davam edir. Yenə də deyirəm ki, iş həmişə var. Yalnız da bu şüarı deyirəm, həmişə deyirəm. İş həmişə və hər yerdə var. Bəli, biz İvanovkadayıq, biz kolxozdayıq. Və bugün sizə burada göstərdim ki, iş həmişə var. İşləmək üçün milliyyətin fərqi yoxdur. Təki zəhmət olsun, təki iş olsun və iş həmişə olsun. İndi də üz tuturuq Göyçaya, yaxın rayondur, yarım saat yolumuz var. Gedək Göyçaya, görək orada özümə nə iş tapıram. Diqqətiniz bizdə olsun. Bəli, İsmaildan çıxdım, gəldim Göyçayın aşağı Qərəməryan kəndinə və görürsünüz, Dəvəbatan çayıdır, bu körpüdən keçdim və burada bir su dəyirmanı var. Deyirlər ki, 2 əsr yaşı var. 2 əsrdə də insanlar burada işləyirlər və un üyüdürlər. Və həmin zəhmətkeşlər buradadır. Salam aleyküm. Xoş gəlmişsiniz. Salam aleyküm. Əlləri görürsünüz. Əsr zəhmətkeş əlləri. Fərqi görün, üç əl arasında fərq. Zəhmətkeş əlləridir. Və bu dəyirmanda siz işləyirsiniz. Bu an siz işlədirsiniz. Malakanlar. Malakanlar. İvanovka şanları. İvanovkadan. Deməli, biz onu maraqlanmışıq. Orada bir yaxşı kişi deyir ki, deməli, keçən əsrin 1820-30-cu illər ərzində o vaxta təsadüf. Su dərmanların yaradı. Su dərmanın
o vaxta təsadüf edir ki, Malaqanlar gəlir. Siz neçə ildir buranı işlədirsiniz? 90-cı ildən. 90-cı ildən siz işlədirsiniz. Bizi də bura gətirib, bizim bölgə müxbirimiz Samirdir. Sağ olsun, təşəkkür edirik. Kömək oldu bizə, minnətdarıq. Hə, indi mən burada işləmək istəyirəm. Verilişimizə çox güman baxmışsınız və iş prinsipinizi göstərmək istəyirəm. Mənə iş verin burada, nə işləyə bilərəm? Gedək iş verin mənə, nə işləyə bilərəm? Burada fəhlə işləyə bilərəm. Fəhlə, fəhlədən yaxşı nə var? Əsas iş olsun. Bu daşı nədir? Bu, hansı bir dəyirmanın? Dəyirman daşıdır. Dəyirmanın daşıdır. İstifadəsi? İstifadə olunur, bu keyfiyyət yaramır. Köhnəli bir şey. Dondum soyuqdan, qızınmaq lazımdır, işləmək lazımdır. Yavaş yavaş çəkir, səhəm özəm. Şoku dəyişirik. Un hazırdır artıq, hə? Hə, un hazırdır. İndi mən ilk işim nə olacaq? Dəni tökək də mexanizmi. Baxın, hörmət. Gəl, Əli, zəhmət olmasa gəl ilk növbədə mexanizmi göstərək hörmətli izləyicilərimizə. Həqiqətən, çox maraqlı bir mexanizmdir. Hörmətli izləyicilər, gördüyünüz kimi bu çarxdır, bu çarxın bir hissəsi çöldədir və bu çarx hərəkət su vasitəsilə, axın vasitəsilə hərəkət edir və gördünüz, o mexanizmlər də oradadır. Bu çarx o balaca çarxları hərəkətə gətirir və dən daxil olur yuxarı, hə dayı? Oradan da başlayır üyüdülməyə. Deyirlər ki, bu elə bir su dəyirmanında üyüdülmüş un digər undan daha keyfiyyətlidir, daha sağlamlığa xeyirdir. Nəyə görə? Kəpəyi qalır üstündə. Onun tərtəmi, onun bir qatısı, nət varsa hamısı, hər şey içində. Hər şey içində olur. Kəpəyi qalır onun içində, o ələnəndə çıxır. O kəpəkdəki o həzmə getmək üçün, şəşər xəstələrin mədə bağlı. Xeyirdir. Bundan alınan çörək, adi çörəkdə eyni çörək olur. Yoxsa qara olur rəngi? Yox, rəngi qara olur, amma keyfiyyətli olur. Rəngi qara niyə olur ki? Onun üçün natural, təmizlə bundan qatı yox. Heç bir qatı yoxdur. Dadlı çörək olar bunun. Qara çörək ona görə ki, o toz dərmanlarda üyüləndə onun qabığını ayırırlar. Qabığın üz qabığı. Üz qabığı. Özəkdən ayrılır, üz qabığın ayrılır. Siz ayırmırsınız. Baxın, hazır un budur, hə? Verin, verin, dən verin töküm də ora. Burdadır, dayan, dayan, gəl, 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 dayan. Arpa çəkəcəyik indi. Əzərəcə, bir rəqəti ilə bedirəcəyik. Baxın, gəl, Əli. Bu heyvanlar üçün çəkirsiniz də arpanı. Gördüyünüz ki, indi hazırda arpa çəkilir. Tanış olduq, bütün iş prinsipini göstərdik. Burada belə insan əməyindən nə istifadə var? Özü çəkir, arpanı buğdanı tökürsən ora, fisiyo da. Dərman özü işləyir. Gedək indi bir dənə bayırdan baxaq, o çarxın fırlanmağına həqiqətən maraqlıdır. Ay qardaş, bəli. Aç qapını. Salam mələkin. Salam mələkin. Nəsərsən? Xoş gəlmişsən. Nə var, nə var? Bu yağış da yanmır bu göstərdə. Mən gözləyirəm. Mən. Bəxtimizdəndir da. Bəxtimizdəndir. Həm də bolluq da yağış. Adın nədir? Aslan. Sahib Aslan. Deyirlər ki, Aslanın həyətində nar qalıb. Bəli. Və bu mövsümdə bu vaxtı heç bir həyətdən nar tapamadıydınız. Və mən də dedim ki, qarara gəldik ki, Göyçaya gələsən, nar çəkməyəsən və narı tamaşasına, Göyçayın narını tamaşasına göstərməyəsən, günah olar. Düzmürəm? Düz. Və bunun üçün gəlmişik sizin evinizə, həyətinizə. Xoş gəlmişik. Hə, dedilər ki, maraqlı bir üsuldan istifadə edirsiniz. Siz narları elə bir paketə qoyursunuz. Onu necə edirsiniz, nə üçün edirsiniz, bunu birazdan biləcək. Hörmətli tamaşasılar bunu birazdan biləcək. Vedrəni götürək. Götürək. Mən götürürəm, gəl. Qardaş, gəl. Hə, qardaş, siz bu xonsa da elə bilsən. Xonsa da elə bu... Həyatımda ilk dəfədir və heç bir mən inanmamışam, bu kimsə uğrayıb. Biz uşaqlardan uğradılar. Həyatımda ilk dəfədir, belə bir şey görürəm, heç bir televizor... Görürsən, biz indi biz yağış deyirik. Bu kim pişirəşdi, birinci mənədir? Bunu valla, nə bilim, elə bir ki, mən də görmüşdüm. Başqa çətlərdə ki, belə paketə, görsən, bunlar islanmayıb. Biləmi, nara nə su dəyir, nə, belə bir sivəci qalırlar. Heç, var sivəci qalır. Hə.
Babacı bu daha bu önce daha derilme. Yok. Bunu elə bir siz 20 gün bundan evvel derilmə. Bütün narlar derilir. Çünkü payızlı qışa doğru gedir. Bütün yarpaqlar tökülür. Cəmat yığır. Bəli. Elə bir güzülür də qabığı köhnə olur. Siz ona göre elirsiniz ki, bu baxın, təzə qalsın. Bir burada hər şey göz qabağında. Baxın. Bunlar sveji. Bəh, bəh. Bunu biz çiliyindən də əkirik, yəni satırıq da. Əla, əla. Meyvəsini də ağacında. Hədə göyçən var. Göyçən nərdir, yer. Güleyşən nərdir. Daha soqlar var da. Şıx baba var, nə bilim, şirinlər var, vələs var. Bu vələsdir. Bu sırf güleyşən nərdir, şıx baba sonra. Gəlin yığaq biraz bundan, bu çox qalmasın, çox. Şey, qışa gedir. Biraz yığaq. Yığaq da, bax. De bu el vuran kimi sözü de bu, daha bu önce daha bu dərilməlidir. Bakın, ucu patlayır. Ucu bu dərilməlidir, dərilmə vaxtıdır. Dərin qardaş, dərin. Dur. Gəlin, gedin, o bir tərəfdən də yığan. Çəkil ay ördək, çəkil ay ördək, çəkil! Qoy işə, o da onun qismətidir. Qismətidir onun, gələ yiyə onda. Bəli, hürmətli izləyicilər. Nar yığırıq Göyçayda, narın vətəni. Yeah. Bir ay bundan qabaq oldu da nar bayramı. Nəlidən? Gelməmişdin nar bayramına? Yox, evdə deyil, zəqət alabildim mən. Hə. Nə qədər salafan almışsan? 7 kilo yarım. 7 kilo salafan, biri-bir bunlara bağlanır. Bir-bir almış, bax bağlanır. Səndə hövsələ var, qardaş. Nə edək, bizim işimiz nədir bizdə, biz əkinçiliyə məşğuluq. Kilosu neçə satırsan indi? Kilosun? Hə, neçə satırsan? Heç kimi işin öz aramızda. İşin öz aramızda evdə alırıq eləmirik ki. Çox sakit oldun. 3 manat. 3 manat kilosu. Onda bu baxalı nardır. Bəli, bəli. Elə bir bunu indi sizin, dedi o tərəflərdə, ağzınız deyəsən çoxdur maşallah, maşallah. Bu yekan nardır. Hə? Üz onda, bak, üz onda. Bu onda biz. Baxın, nara baxın. Bəh, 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 bəh. Bir iki dənə üzək. Üzey bu, üzey bak bu. Üzey bunların üzeyi. Bayırdan çürüyür. Çürüyür de bu üzey. Ama şey ömrü daha indi kardeş. Sen bu neçə ay əvvəl bundan əvvəl saxlamışsan şeyde? Bürümüşsən bunları? Bunu? Hə. Harsa bir aydan çok. Bir aydı ona göre belə qalıb bunlar ya? Bəli, üzüləri. Bu hansı soktu? Bu da eyni de kardeş. Bunlar nasıl ağı var, biraz nem farklıdır da. Həqiqətən, maraqlı bir üsumdur. İnsan hər şey fikirləşir, mövsüm fərq eləməz. Yenə bu qalacaq. Bu qalacaq. Mən bunu azıb bir ayda saxlaya bilərəm. Bir ayda saxlayacaqsan. Bəli, bir ayda. Baxın, ördəklərə baxın. Göyçay ördəkləri də nar nətər yiyir. Hamısı nar pərəsdir. Nar kim yiyir ki? Bilmirəm, hamı yiyir. Hər gələn. Heyvan da yiyir, insan da yiyir. Bəli, qardaş. Bütün canlılar yiyir. Ha, burada nə əkmisən bu balaca yerdə? Bu da onun çiliyidir. Həmən o alan insana hələ ki bu biz satasız bunları. Bəli, bil getməyəcək bu satışa gec əkildiyinə görə. Narçilikləridir. Narçilikdir. Sizin başqa işiniz var yoxsa yalnız pulu nardan çıxadırsınız? Yox, deyin panik də ki da. Şirxanım. Ancaq nar və panik. Bir də nar, panik və sırım qalan heyvanla məşğul olmuram. Dolanışı çıxır. Nardan. Allah bərəkət versin, bəli. 3000 dənə orada çiliyim var. Bir də satmışam. Çiliyin birini neçə satırsan? 1 manata. 80 qəpiyə. 1 manat. Maşallah pisdir. Allah bərəkət versin. Bizim narın vidi yoxdur amma içi var. Əsas vidi. Yox indi Fatidə. Mənə. Buyur. Gör bunun yasına boy dedi. Biraz bunun sululuğu çoxdur. Soku. Biraz tuşluğu var amma soku çoxdur. Əla. Mən getdim. Sağ olun. Sağ olun. Salamat qalın. İşiniz həmişə olsun. Çox sağ olun. Həmişə var olun. Yağışa baxın, yağışa bax. Bəli, hörmətli izləyicilər, hazırda gəlmişik. Təsadüfi bir açıq qapı gördük. Hazırda biz Göyçaydayıq, Ləkit Çırpaq kəndindəyik və indi burada ev yiyəsi var. Məni gördü artıq. Gəlin, buyurun. Oy, salam mələyküm. Nətəsən qardaş, nə var, nə yox? Sağ olun, çox sağ olun. Bu yaxşı gündə xeyr ola. Xeyr ola isə, siz iş görürsünüz, orada oğlanlarınızı gördüm orada. Heyvan dərilir, şimdi heyvanı dərilən vaxtıdır. Hə. Mer meyvəni dərilən vaxtıdır. Ağacda məhsul qoymamışsınız. Valla yığmışız, satmışız hamısını. Dolanışınız budur deyəsən. Şükür Allahın verdiyinə, yaxşıdır. Pul çıxır. Allah bərəkət.
Mən papaq bir dənə. Ay dayı, bir dənə gəl bura. Nətərsən? O papağı bir dənə verin mənə. Nə var nə yox? Sağ ol. Sağ ol. Nətərsən qədər. Sağ ol. Sən sizin fərqi yoxdur, yağış, qar, iş həmişə var. Əsas odur ki, pul çıxsın. Verilişimizə baxırsınız yoxsa necə? Verilişimizə baxırsınız? Göyərdim mən bu göy çayda. Soğukdur ya da. Hə, bunları aparım boşaldım. Mən bunu hara doldum, işləməyə bilmir. Deyirsiniz, gəlin bura, gəl götür, gəl bura. Gəl bura, bunu apar, boşald ora. Gəl bir də doldur. Salam əleyküm. Nətərsən? Gəl, gəl. Əli, sən də su içindəsən, ə? Sapsarı heyvalar. Bunlar şeydir, şirindir, turşlu. Şirin hansıdır, bir də şirin ver, mən yiyeyim. Şirin hansıdır budur. Büyük, ə? Hə, Şəmi, heyva yiyin bana. Şəmi? Şəmi kimdir? Anı Şəmidir. Deməyin ki, iş yoxdur, iş həmişə var. İş hər yerdə var. Əsas odur ki, işləyən üçün. Neçə də oğlunuz var? Bir oğlu, hansı sinkidir? Oğlu sinkidir. Nə işləmir? Xalqın uşaqları işləyir. Ərkəlilər də. Ərkəlilər? Bu da qohumdur, yoxsa? Bu qardaşım oğludur. Hə, öz uşaqlarıdır, xalqın. Bu da Allah saxlasın, Allah. Qardaş, gəldi, nə qardaş? Atındır. Adın nədir? Göymətdin. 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 İstəməklə aran yoxdur. Aran yoxdur. Saat neçədə oyanırsan? Saat 12-də. 12-də sən hələ neçə yaşın var? 20 yaşın. Sən işləyən vaxtını qurma, eyni yaşda yox. İşlə. Hələ mən verilişimi baxırsan, onda sözü sənə deyirəm də, hər gün, hər dəfə deyirəm ki, işləmək lazımdır, işdən qorxmaq lazımdır. Şirin obada təsərrüfatı var, maya batırma da, sən, hamısı sənindir bunlar. Ay Şəmi, başqa nə iş görürsünüz Ay Şəmi təhdə? Ancaq təsərrüfat yoxsa? Təhdə təsərrüfatdan razı. Sən heç xəbərin yoxdur, həyətdə nə var, özüm mənim. Sən həvəsün nədir, vabşı sən həvəsün nədir, nə işləmək istəyir? Bu boyda həyət baza, ay dayı, bu nə üçün belə işləmir? Hər bir xidmətdən təzə gəlir. Hə, denən də onu. Hələ dəymirəm. Hə, refresh eləmək lazımdır bunu. Biraz gözlə, gör nə olur. Həyətdə də parihlə məşğuluq. Hanı parihimiz budur? Parihimiz budur. Gəlin, gəlin. Həyət balacadan ağaraq, ulanımızdan. Əsas bu boyda həyətdən torpaqdır, bərəkətdir. Allah bərəkət. Bərəkətdən siz bərəkət çıxadırsınız. Bəli, bəli. Əsas odur. Yəni bura... Xurma da var, yax, xurma da var. Armut da var. Maşallah, maşallah. Sonra parnikli pomidor əkirik, yay ərəfəsində, sonra payız ərəfəsində xiyar əkirik, sonra xiyar qısarı göy-güvət səfirik. Maşa, hər şey eləyirsiniz, hə? Bəli, bəli, hamısı mənim. Şəmi, apar işlə, və hamısını ver Şəmiyə, apar Şəmi. Yasif dayının həyətində idi bugün, göstərdi. Mən burada harada xurma yığa bilərəm? Bizim həyətdə var, biz yığım gedir, qısarmamışıq hələ ki. Onda gedirsin həyətdə, hə? Qardaşınızdır yoxsa? Yox. Qonşusunuz? Mən salamat. Sağ olun. Sağ olun. Getdi, yaxşı. Getdi qonşu ilə həyətinə. Azad ayə, gəlmiş üçün həyətə, indi karaliyyət yığırıq, hə? Xurma yığırıq. Bizdə payız mövsümü gələndə bu meyvələrin qızğın yığımı... Maşallah nə qədər, deyir ağac var verdiyinizdə başını aşağı əyir. Həqiqədən. Heyvaları yığmışıq. Başlarını yığıblar, əyiblər aşağı. Onun sort xurmaları yığmışıq, bu gecdəyən sortdur, bunu ənə hara saxlayırıq. İndi biz bu gecdəyib də, yığa bilərəm ki, yoxsa bizə görə yığırsınız. Yox, yığa bilərəm. Ona görə, valla. Ağzımı büzəcək indi. Bir oğlum var, Allahım üçün salamat eləsin. Hə, Allah salamat eləsin. Qızımı köçdümüşəm, rayonda yaşayır. Özü tək işləyirsiniz. Oğlum da yoldaşı tələbədir, ona görə təzə evləndirmişəm. Allah xoşbaxt eləsin, Allah xoşbaxt eləsin. Oğlum gedib Sumqayıtda yaşayırlar. Sizi atıb tək gedib? Yox, atmayıb, düşür Allah. O mənada demirəm də, işi... Bizə qalmışıq bir dənə yoldaşım, bir mən. İkiniz bu təsərrüfatla məşğulsuz. Təsərrüfatla bəli, özümüz məşğuluruz. Onu görə biraz gecikmişik, biz çatdıra bilməmişik işimizi.
Sen bir üzülün. Hayır. Daha geçiyorum, eliyersiniz. Eliyirəm de, eliyirəm, ağzım üzülür. Mən indiyəcə gördüyüm xurmalar böyle yumru olur. Bu ne tür uzun sov bir xurmadır? Bizde de var yumrulardan, biz onları yığıp sarmışıq. Bu niye uzun sovdur? Bu sortu, valla bilmirəm, İspaniyadan gəlib, hardan gəlib. Bu, buna şüpurunun gecdəyən sortu deyirlər. Bu biraz gecdəyir bu sort. Bunu ta mart ayına kadar saxlama olur. Mart ayına burada kalır, o vaxtı yetişir. Yok, ağaçdan yığırıq. Hə. Ağaçdan şaxtalar üstündən yığırıq. Hə. Yığılan vaxtıdır. Çol olsun neçəyə satırsınız? Bizdə yeşillendir. Yeşiyin neçə satır? Yeşiyin bir latok, bir zəgə düzülür yeşiyə. Hə. 35 ədəd, 30 ədəd, 40 ədəd tutur yeşik. Orada bahadır Rusiyanın özündə. Biz 7 manata satırıq. Yeşiyin. Orada baha olar. O bir sortları bizdə yeşiyiniblər, aparasıdırlar. Amma əsas odur ki, çörək pulu çıxır. Çörək pulu çıxır. Başqa məşğuliyyətiniz yox var, yoxsa yox? Yox, məşğuliyyətim yoxdur başqa. Ancaq təsərrüfatdır. Gəlin indi bunlar yığdıqlarımızı aparaq paketləyək. Kənd adamına bütün havada iş var. Bəli, həqiqətən bu bax, söz xoşuma gəldi. Yağış olmağa baxmayaraq biz bu meyvə yığımını davam edirik. Bəli, bəli. Pulu bundan çıxır. Bəli, bəli. Bizim zəhmətkəş üçün, işləyən üçün iş həmişə var. Bunu yenə deyirəm, yenə deməyə davam edəcəm. Bu üçün İspaniya sortu da bu. Bəli. İspaniya satırsınız əsas bunlardan? Xeyr, qardaş. Əsas bir də Rusiyadır. Bizə ancaq Rusiya bazarına, bir də yerli Azərbaycan bazarına. Azərbaycan bazarına desən satılmış, sərf edilmiş. Azərbaycan bazarında bu gün hər yerdə əkilir, yenə xurma, bu gün bolluqdur. Bu qədər işi özünüz görmüşsünüz. Hə, bu gün şükür Allaha kifayət edir gördüyünüz işlər. Belədir, burdan nə qədər pul var? Yani hesabım da 7 manatdan hesabım. Yani inşallah pulu. 600 manat hardasa. Allah bərəkət edir. 600 manat. Allah sizin özünüzü Allah bərəkət edir. Gəlirsiniz, bizim kimi kənd adamlarına gəlirsiniz, çəkirsiniz. Bizim işimiz budur. Bizim işimiz bu iş həmişə var, zəhmətkeşlərin proqramıdır. Bugün gəlmişsiniz. Baxırsınız verilişimizə, amma düz deyir. Həmişə baxırsınız. Ən maraqlı yadda qalan bölüm, birinin adını deyin, nəyə baxmışsınız? O fövqələdə halların əməkdaşları ilə bir yerdə çəkmişdik. Hə, yadıma gəlir, yanğın söndürürdü. Sonra Türkiyədə bəli, siz qurbağa tutmağa getmişdik. Mən qurbağadan tutmuş bu karaoke qədər işlər görmüşəm. Bu karaoke yemək olmaz da. Ağız büzür onlar. Bu hansısa ağız büzür, mən də ağzımı büzəcəm. Tam dəyməlidir, var orada dəymişdir. Dəymiş var, hə? Bəli, bu, ona Rusiyaya gedənə qədər yetişir. Rusiyaya gedənə qədər yetişir, bəli. Hə, başa düşdüm. Yaxşı, sağ ol. Yaxşı, yox. Salamat sağ olun, mən getdim. Sağ olun, gülə gülə. Sağ ol, sağ olaşaq, tamaşaq. Sağ olun, Allah razı olsun. Sağ olun, təşəkkürlər. Bəli, hörmət tamaşaçılar, iş həmişə var burada, bitdi. Bugün biz qısa bir səyahət elədik, İsmaildən başladıq. Göyçayda çəkilişimizi bitirdi. Əli təşəkkür edirəm, Ruslan təşəkkür edirəm, hamıza sağ ol deyirəm. Mən getdim, gələn həftə yenə inşallah gələcəm. Amma Allah bilir hansı işdə, hansı peşədə olacaq. Sağ olun, salamat qalın. İnformasiya dəstəyi OFAZ İnformasiya Agentliyidir.